Mənə, bizim bugünkü dərsimiz hüquq və vəzifələrdir. Diqqətlə qulaq asın. Hüquq sənin şəxsi istəyindir. Yəni, istəsən edərsən, istəsən etmərsən. Vəzifə isə səndən gözlənilendir. Məcbursan, etməlisən. Mən həmişə müəllimələrə deyirəm ki, hüquqla vəzifəni seçmək çox asandır. Necə? Gəlin birinci şagirddən başlayaq. Şagirdin hüququndan, vəzifəsindən danışaq. Sonra keçək müəllimənin hüququndan, vəzifəsindən danışaq. Sonra valideynin. Şagird. Gəlin şagirdin hüquqlarından danışaq. Əslində situasiyanı mən deyəndə, cümləni mən deyəndə sən görəcəksən ki, həqiqətən bu hüquqdur. Məsələn, bax deyirəm ki, diqqətlə qulaq asın. Bax sizi sınayıram. Təhsil almaq. Sizə təhsil almaq hüquqdur vəzifə. Bax hələ durmuşam qıraqda, dərsi başa salmıram. Sadəcə təhsil almaq. Sizcə? Bax indi qulaq as. Məntiqlə biz təhsili pulsuz alırıqmı? Ay sağ ol. Bir qəpik vermirik ki, oxumaq üçün ailə gedib, məsəl üçün, 2000, 3000 pul vermirik ki, xeyr. Təhsil almaq nədir? Hüquq. Ay, sağ ol. Şagirdin hüququdur təhsil almaq. Təkrar edirəm. Təhsil almaq şagirdin hüququdur. Ümumiyyətlə cümlədə pulsuz sözü varsa, bilin ki, hüquqdur. Pulsuz sözü. Bax, deyirəm. Pulsuz təhsil almaq. Cümlədə pulsuz sözü var. Hüquq. Pulsuz kitablarla təmin olunmaq. Bu da hüquqdur. Çünki dövlət mənə pul, hətta kitabların arxasında da pulsuz sözü yazılır. Hüquq. Pulsuz məktəblərlə təmin olunmaq. Pulsuz, məsəl üçün, oxuduğum məktəbi seçmək. Ümumiyyətlə, bir şey yadınızda saxlayın. Dediyim sözlər qızıl qaydalardır. Qeyd edin. Cümlədə seçmək, seçilmək sözü varsa hüquqdur. Bak, görsünüz, hamısı replikasını sizə deyirəm ki, cümlədə görəndə çaşmayasınız. Sonra, məsəl üçün, oxuduğum dili seçmək. Rus dili, İngilis dili, Azərbaycan dili. Qardaş, bu mənim hüququmdur. Bir uşaq kimi oxuduğum dili seçmək hüququmdur. Oxuduğum məktəbi seçmək hüququmdur. Sonra, bax, bəzən testlərdə uşaqlar, müəllimələr bunu səhv götürür. Məsələn, tədbirlərdə iştirak etmək. Hamı deyir ki, bu şagirdin vəzifəsi. Xeyr. Tədbirlərdə iştirak etmək şagirdin hüququdur. Yəni, istəsə iştirak edər, istəsə etməz. Sonra, şagirdin psixoloji yardım alması. Hətta psixoloji yardım sözünün qarşısında pulsuz söz olur. Pulsuz psixoloji yardım almaq şagirdin hüququ. Məktəbi seçmək hüququ. Ümumiyyətlə seçmək seçilmək sözü varsa hüququdur. Şagirdin hüquqları haqqında bunları bilsəniz kifayətdir. Sonra ümumiyyətlə cümlədə dəyərli müəllimələr əməkdaşlıq sözü varsa, bax bunu yadınızda bir dəfəli saxlayın. Əməkdaşlıq sözü varsa vəzifədir. İnsanın insanla əməkdaşlığı vəzifədir. Yadınızda saxlayın. Bax bu böyük bir qaydadır. Yaddan çıxmayan qayda. Məsələn, şagirdin müəllimlə əməkdaşlığı nədir? Vəzifə. Niyə? Çünki iki insandır. Bəzən testlərdə çıxır. Valideynin məktəb heyəti ilə əməkdaşlığı bu hüquqdur. Niyə? Çünki mən bəlkə heyət məktəblə deyir də, məktəbin heyəti ilə, məsəl üçün, məktəb rəhbəri ilə demir ki, məsəl üçün, mən o qədər imkanlı bir valideynəm ki, uşağım gəlir deyir ki, ayata, ayana, bəs bizim məktəbdə kompüter yoxdur. Mən də deyirəm ki, problem yoxdur. Səhər 15 dənə kompüter alıb verirəm məktəbə hədiyyə. Düzdürmü? Mənim məktəb heyəti ilə əməkdaşlıq etmək bir müəllimə kimi nəyimdir? Üzr istəyirəm, valideyn kimi hüququmdur. Amma artıq məktəb rəhbərlə əməkdaşlıq etmək, canlı varlıqların bir-birinə əməkdaşlıq etməsi vəzifədir. Amma valideynin məktəb heyəti ilə, yəni kömək etməsi, məktəb heyətinə əl tutması, fond pulu vermək kimi də, məsəl üçün uşaq gəlir ki, müəllimə pul yığır. Ay bu müəllimənin də hətta başlayırlar deməyə ki, ay bu müəllimənin evi yıxılsın. Görən bu müəllimə pulu nə edir? Görən müəllimə özünə istəyir. Xeyr, hüququdur. Sonra keçdik şagirdin vəzifələrinə. Bundan qabaq sizə deyim ki, əgər cümlədə bilik, bacarıq, vərdişlər sözü varsa vəzifədir. Qeyd edirsiniz. Nə deməkdir? Müəllimənin şagirdə bilik, bacarıq, vərdiş vermək vəzifəsidir. Ümumiyyətlə, bu üç dənə sözü bir yerdə gördünsə, bir iki vəzifədir. Bilik, bacarıq, vərdiş vermək müəllimənin vəzifəsidir. Bilik, bacarıq, vərdişləri qəbul etmək şagirdin də vəzifəsidir. Yəni, bu söz cümlədə olanda həmişə müəllimə deyirəm ki, vəzifə kimi götürür. Sonra cümlədə sağlam həyat tərzi keçirtmək sözü varsa vəzifədir. Sağlam həyat elə bilirsiniz ki, çöldə rahat gəzməkdir, məsələn, nəfəs almaq. Xeyr, sağlam həyat odur ki, məktəbin içərisində nizam intizam qaydalarını əməl etmək. O qədər görürük ki, 9-cu sinif şagirdi, məsəl üçün, üzr istəyirəm, siqaret çəkir, pis söyüş söyür, nə bilim. Artıq bu sağlam həyat sözü vəzifədir. Sonra cümlədə siyasət sözü varsa vəzifədir. Yəni siyasi məsələlərə müəllim bir də görsən ki,
deyirlər ki, MİQ-in nəticələri belə oldu. Gedək nə bilim, aksiya keçirdik. Siyasəti yatırmaq olmaz. Müəllimənin vəzifəsidir. Ümumiyyətlə, biz dövlətdən çörəyi yeyib, dövlətin əleyhinə danışa bilmərik. Bu da bizim bir nömrəli vəzifəmizdir. Sonra müəllimənin hüquqlarına keçək. Dəyərli müəllimələr, müəllimənin hüquqları hansıdır? Ümumiyyətlə, dedik, yenə burada da seçmə, seçilmə sözü varsa, müəllimə üçün hüquqdur. Sonra var burada müəllimənin təltifnamə alması, məsələn, təşəkkürnamə alması, ilin müəllimi adını alması, bu da hüquqdur. Sonra bax, bu hüquq vəzifə sözündən, vəzifədən sizə müsahibəyə suallar verir. Ona görə diqqətlə qulaq asın. Zaten bunu sabah sizə ətraflı yenə keçəcəm. Müsahibəyə gələn müəllimələrə aiddir. Sonra, müəllimənin dərsin metodundan istifadə edib dərs keçmək nə deməkdir? Məsələn, qruplarla iş, cütlərlə iş, hər hansı bir iş üsulundan istifadə edib müəllimənin dərs keçməsi hüquqdur. Dəyərli müəllimələr, 1.45 dəqiqə sizin öhdənizdədir. Dərsi necə istəyirsinizsə elə keçə bilərsiniz. Bu sizin şəxsi fikrinizdir, hüququnuzdur. Aysağı. Sonra müəllimənin, məsələn, stajını artırması. Staj artıranda, indi bir məntiqlə cavab verir. Staj artırmaq. Staj artıranda, qardaş, o pul sənin cibinə gedir, yoxsa dövlətin cibinə? Təbii ki, sənin cibinə. Deməli, hüququndur. Aydındır. Sonra müəllimənin ixtisasının dəyişməsi. Məsəl üçün, mən ixtisasından yorulmuşam, deyirəm ki, ixtisasımı dəyişirəm, hüququmdur. İxtisasını artırması vəzifə, testlərdə belə düşür, ixtisasını artırmaq və dərsdən kənar məşğələlər keçmək vəzifə. Məsəl üçün, mən deyirəm ki, ixtisasımı artırıram. Məsəl üçün, mən su bakalavrıydım, indi keçdim bakalavra. Mən nə qardım? Təhsilimi artırdım. Kimsə mənə demədi ki, əfsanə, get təhsilini artır. Xeyr, sadəcə özümə görə. Bu mənim hüququmdur. Əgər cümlədə ixtisasını artırmaq sözü varsa, bu hüquqdur. İxtisasını artırmaq, virgül, dərsdən kənar məşğələlər keçmək vəzifə. Zaten dərsdən kənar məşğələ, sinifdən xarici oxuzat keçirsiniz. Bunların hər biri müəllimənin vəzifəsidir. Sonra kimsə sənin hüququnu pozarsa, məsələn, sənə şərəf əlaqətini altacaq sözlər deyirsə, özünü müdafiə etmək hər bir müəllimənin də, şagirdin də, valideynin də hüququdur, bunu bilməlisiniz. Əməkdaşlıq sözünü dedik, yəni əsas məqamlara toxundum, mən imtihanda əsas nələrə toxunulursa onlardan dedim. Valideynin, məsəl üçün, şagirdi üçün məktəb seçməsi, bu nə olar? Məsələn, valideyn üçün, valideynin şagird üçün məktəb seçməsi. Sizcə bu nədir? Hüquqdur, vəzifə. Yəni, mən gedirəm Fəridəyə məktəb seçirəm. Təbii ki, hüququmda 19 nömrəli, 94 nömrəli, 90 maşallah olan məktəblər də o qədərdir ki, istəyirəm ki, uşağım yaxşı bir məktəbdə təhsil alsın. Hüquqdur. Yaxşı, bəs şagirdini vətənpərvəri ruhunda yetişdirmək. Mənim, valideyn kimi nəyim sayılar sizcə? Vətənpərvəri ruhunda uşağımı yetişdirmək. Nəyimdir bu? Təbii ki, vəzifəmdir. Tək burada vətənpərvərlik deyir, ay müəllimələr, dövlətimizə, cəmiyyətimizə, məsələn, dövlətin əleyhinə gəlməmək, prezidentimizi tanıması, dövlət rəmzlərimizi tanıması, şəhidlərimizə hörmət, qazilərimizə hörmət. Bu, bir valideyn kimi mənim vəzifəmdir ki, şagirdimi, evladımı düzgün tərbiyə edim. Düzgün adaptasiya edim cəmiyyətə. Afərin, düzdür. Sonra, indi mən situasiyaları verim, siz tapın. Görək, hüquqlu vəzifə, zaten bunu seçə biləcəksiniz, çətin deyil. Sonra deyir ki, müəllimənin, bir yaxud dedik, bilik, bacarıq, vərdiş sözü varsa cümlədə hüquqlu vəzifə. Bilik, bacarıq, vərdiş, hüquqdur, vəzifə. Sizcə? Yox, demişəm də, bu üç dənə sözü bir yerdə gördü, sanki üç bacı dolmazdı. Bax, bir də yadınıza saxlayın da, həmişə inteqrasiya edin. Mən o qədər, valla, hər şeyi inteqrasiya edib beynində saxlayıram. Çünki mən elə çox belə şeyəm. Yox, saxlayıram da, hər bir şeydən bir dənə açar söz götürəm özümə. Bu vəzifədir, şagird üçün də, müəllimə üçün də. Afərin, əməkdaşlıq sözü hüquqdur, vəzifədir, əməkdaşlıq. Sizcə? İnsan insanın əməkdaşlığı. Nədir bu? Bəli, demişəm axı. Vəzifə, vəzifə, vəzifə. Afərin. İndi qulaq as. Deyirəm ki, qulaq as. Müəllimənin, bax, diqqətlə qulaq as. Şərəf və layiqətini altılacaq ifadələr işlətmişəmsə, özünü müdafiə etməsi. Ümumiyyətlə, özünü müdafiə etmək. Səncə bu nə ola bilər? Özümü müdafiə edirəm. Kimsə nəsə deyirsə, mən də ona söhüş söyürəm ifadəsi yoxa. Müdafiə edirəm də özümü. Hansısa valideyn gəlib sən sinifdə məsələn təhqir edə bilərmi? Özümü müdafiə edə bilərəmmi? Bəli, bu nədir? Hüquqdur. Bax, belə şeyləri bilin. Hansısa o qədər gündəlik həyatınızda belə şeylər başınıza gəlir ki, ay dəyərli müəllimələr. Valideynin fond pulu verməsi. Sizcə bu nədir? Fond pulu. Zorla kiməsə deyə bilərsənmi ki, 2 manat gətirməsən sabah, tez ol. Fond pulu vermək vəzifə sayılır. Yaxşı fikirləş. Xeyr,
hüquqdur. Fond pulu vermək valideynin hüququdur. Hətta ona görə müəllimi də günahlandırılır. Bir yetim müəllimənin cibinə gedir. Da demir ki, mailə gedir, markerə gedir, nə bilim ona gedir, buna gedir. Hüquqdur. Şagird, hə, bir də tədbirlərdə iştirak etməyi müəllimənin vəzifəsidir. Deyin niyə? Tədbirlərdə iştirak etmək müəllimənin vəzifəsidir. Deyin niyə? Hər hansı bir tədbir, məsələn, Xocalı faciəsi, məsələn, deyir ki, sabah, məsələn, Xocalı faciəsinin anım gündür. Müəllimə gecə tədbiri keçirdirmi? Bəli. Deməli, müəllimə üçün tədbir keçirmək, tədbirlərdə iştirak etmək vəzifə, şagird üçün hüquq. Ay, sağ ol, qəşək. Bax, belə yadınıza saxladı. Tədbir, məsəl üçün, mən keçirtmirəm deyə bilərəmmi? Xeyr, məcbursan, iştirak etməlisən. Amma şagirdin hüququdur. Sonra, davam edirik. Sağlam həyat tərzi dedik nədir? Hüquqdur, vəzifə. Sağlam həyat tərzi. Sizcə bu nədir? Sağlam həyat tərzi, bax dedik, nəfəs almaq deyil bu. Sağlam həyat, bilirsiniz nə deməkdir? Ay, sağ ol, nizam-intizam qaydalarına əməl etmək deməkdir. Ay, sağ ol, vəzifədir. Kim ki hüquq yazır? Valla, mən bir yaxud dedim axı ki, sağlam həyat tərzi keçirtmək vəzifədir. Nəfəs almaqdan söhbət getmir. Sonra, pulsuz sözü cümlədə varsa nədir? Bax, bu ifadələr ən çox işlənən ifadələrdir deyə tez-tez qayıdıram. Pulsuz sözü varsa nədir cümlədə? Pulsuz. Pulsuz təhsil almaq, pulsuz kitablarla təmin olmaq, pulsuz nə bilim, məktəb seçmək, dil seçmək. Aysan, hüquq. Bir dənə də sual verəcəm, diqqətlə qulaq asın. Şagirdin qiymətləndirməsini yenidən istəməsi. Məsələn, qiymətləndirmə keçirmişəm, şagird deyir ki, ay müəllimə, mən 2 almalı deyildim axı, nətər oldu mən 2 aldım. Təzdən tələb edir, müəllimə, mənə qiymətləndirmə keçirdi. Nə idi bu şagirdin? Bəli, qiymətindən narazıdırsa təzdən qiymətləndirmə keçirmək, mən müəllimənin vəzifəsidir, əziz müəllimələr. Şagirdin hüququdur. Amma mənim onu keçirtmək təzdən vəzifəmdir. Şagird üçün hüquq sayılır. Gəlin bunu deyək. Bəli, keçirməlidir. Sonra belə bir sual verirlər ki, diqqətlə qulaq asın, müəllimədən. Müəllimənin vəzifələrindən. Aha. Məncə elə gəlir ki, bütün hüquq vəzifələrinin hamısının sual cavab elədik. Heç nə qalmadı. Siyasət sözü nə oldu? Hüquq vəzifə, siyasət. Yadıma düşdüyü yenə deyəcəm. Siyasət sözü nə oldu? Hüquq vəzifə. Təbii ki, vəzifə. Siyasəti yatırmalıdır, siyasətlə bağlı danışmalı deyil. Dövlətdən pul alıb, dövlətdən maaş alıb, dövlətin əleyhinə danışmaq olmaz. Afərin. Deməli, dəyərli müəllimələr, bizim bugünkü dərsimiz hüquq vəzifə oldu. Hüquq vəzifəyə aid isə PDF atacam. Bir də bu indi çəkdiyim YouTube-a atacam. Zaten gələn dərsdə sual cavab edəndə onu da çəkəcəm. Ancaq özümü çəkirəm bu arada. Heç biriniz düşmürsünüz, narahat olmayın. Ancaq mən düşürəm. Məni görəcəksiniz ekranda. İnşallah sabah hüquq vəzifəyə toxunacağıq. Və canlı yayımda, yəni belə də, sizlə testlər işləyəcəyik. Mən bilirəm ki, test atsam qrupa gedin işləyin. Hamınız, bilirəm ki, 5-iniz yazsınız, 15-iniz yazsınız. Onunla mənimlə şəxsi işləməyiniz daha mükəmməl və gözəldir. Sabah suallarımız sırf test əsasında olacaq. Belə, hələ ki, bu yayını saxlayın, sizin suallarınıza cavab verək.